Həcc ziyarətinin olub-olmayacağı ilə bağlı qərar koronavirus pandemiyası ilə bağlı vəziyyətdən asılı olaraq veriləcək. Bu barədə Riala açıqlamasında Səudiyyə Ərəbistanı Krallığının Azərbaycandakı səfiri Hamət bin Abdullah bin Səud bin Xudeyri bildirib. Bildiyiniz kimi bütün dünyada baş verən bu problemlə əlaqədar Səudiyyə Ərəbistanda həcc ziyarətini müvəqqəti bağlayıbdır. Çünki həcc ziyarətinə gələn insanlar daha sonra öz ölkələrinə qayıdır və orada xəstəliyi yaya bilər, eləcə də gətirə bilər. Onunla əlaqədar hələ ki gözlənilir, gedişat necə olacaq, hələ dəqiq bir məlumat yoxdur. Bir şəkildə bilir.